Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakı şəhəri Xətay rayonu 8 Noyabr prospektinin 9-cu kümdə Gənclik Parkının qarşısı Heydər Əliyev Beynəlxalq Hava Limanı istiqamətindən nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılacaq. Notomment az xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Bildirilib ki, buna səbəb söz gedən yolda aparılacaq əsaslı təmir işləridir. Bununla əlaqədar olaraq 15 dekabr saat 08:00-dan 19 dekabr saat 22:00-də işlərin aparıldığı zolaqlar üzrə nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılacaq. Əks istiqamət üzrə təmir işləri müddətində avtonəqliyyat vasitələrinin iki tərəfli hərəkəti təşkil olunacaq.